Dövlət Təhlükəsizlik Xidməti tərəfindən Heydər Əliyev ili çərçivəsində Şəki şəhərində Heydər Əliyev və təhlükəsizlik orqanları mövzusunda növbəti tədbir keçirilmişdir. Tədbirdə Şəki şəhər icra hakimiyyətinin başçısı Elxan Usubov, Dövlət Təhlükəsizlik Xidmətinin rəhbər şəxsləri və əməkdaşları, şəhərin hüquq mühafizə orqanlarının rəhbərləri, Milli Məclisin deputatları, təhlükəsizlik orqanlarının veteranları, vətən müharibəsi iştirakçıları, Şəki şəhərinin təhsil, səhiyyə və mədəniyyət işçiləri iştirak etmişdir. Öncə qonaqlar Şəki şəhərinin mərkəzində ümummilli lider Heydər Əliyevin xatirəsinə ucaldılmış abidəni ziyarət etmiş, önünə gül dəstələri qoymuşlar. Şəki şəhərinin Heydər Əliyev mərkəzində təşkil olunan tədbir Ulu Öndərin və Azərbaycan Respublikasının suverenliyi və ərazi bütövlüyü uğrunda canlarından keçmiş vətən övladlarının əziz xatirəsinin bir dəqiqəlik sükutla yad edilməsi və dövlət himninin səsləndirilməsi ilə başlamışdır. Tədbiri açıq elan edən Şəki şəhər icra hakimiyyətinin başçısı Elxan Usubov, görkəmli dövlət xadimi Heydər Əliyevin müstəqillik illərində ölkəmizin təhlükəsizlik strategiyasının hazırlanması və reallaşdırılmasına, bu kontekstdə Azərbaycan təhlükəsizlik orqanlarının inkişafına verdiyi töhfələrdən, dahi şəxsiyyətin dövlətçiliyimiz və ölkəmizin tərəqqisi yolunda göstərdiyi əvəzsiz xidmətlərindən ətraflı bəhs etmiş, Ulu Öndərin 100 illik yubileyinə həsr olunan belə silsilə tədbirlərin keçirilməsinin əhəmiyyətindən danışmışdır. Tədbirin digər çıxışçıları ümummilli liderin təhlükəsizlik orqanlarındakı fəaliyyəti ərzində gördüyü mühüm işlərdən, Ulu Öndərin bilavasitə rəhbərliyi ilə həyata keçirilən uğurlu əməliyyatlardan, bu orqanların milliləşdirilməsi istiqamətində gərgin səylərindən geniş söhbət açmış, dahi rəhbərin xidmətdə hər zaman nizam intizama, tabeliyindəki əməkdaşların göstərişləri dəqiq icra etməsinə xüsusi önəm verdiyini vurğulamışlar. Bildirilmişdir ki, Heydər Əliyevin təhlükəsizlik təşkilatında əsasını qoyduğu peşəkarlıq məktəbi bu gündə layiqincə davam etdirilir. Xüsusi xidmət orqanlarının səmərəli fəaliyyəti üçün onun müəyyən etdiyi meyarlar Dövlət Təhlükəsizlik Xidmətinin əməliyyat heyəti tərəfindən həmişə rəhbər tutulur. Natiqlər qeyd etmişlər ki, Ulu Öndərin daim diqqət və qayğı ilə əhatə etdiyi təhlükəsizlik orqanlarına Azərbaycan Respublikasının prezidenti cənab İlham Əliyevin göstərdiyi etimad və etibar dövlətin təhlükəsizliyin təmin olunması yolunda qarşıya qoyulmuş vacib tapşırıqların lazımi səviyyədə icrasında böyük əhəmiyyət kəsb edir. Tədbir Dövlət Təhlükəsizlik Xidmətinin Azərbaycan Televiziyası ilə birgə reallaşdırdığı konfidensial layihəsinin ilk buraxılışı olan və Ulu Öndər Heydər Əliyevin təhlükəsizlik orqanlarında xidmət etdiyi zaman onun rəhbərliyi ilə keçirilmiş naturalist əməliyyatına həsr olunmuş sənədli filmin nümayişi ilə başa çatmışdır.